Ən böyük arzusu torpaqlarımızın işğaldan azad edilməsi idi. Bu arzusu uğrunda da canını fəda etdi. Föhdət Vətən Müharibəsinin qəhrəmanlarından biri Ceyhun Haczadədən gəlir. O, 1992-ci ildə Tərtər rayonunun Evoğlu kəndində anadan olub. 2010-cu ildə orta məktəbi bitirdikdən sonra həqiqi hərbi xidmətə yollanıb. Vətən müharibəsi başlayanda isə könüllü olaraq ön cəfiyə yollanıb. Tərtər rayonunun Suqovşan və Talış kəntləri istiqamətində gedən ağır döyüşlərdə iştirak edib. Ceyhun Haczadə döyüşlər zamanı düşmənin xeyli sayda canlı qüvvəsi və texnikasını məhv edib. Döyüşlərin birində düşmənin mina atanlardan atdığı mərmi onun yaxınlığına düşüb. Ceyhun da qəhrəmancasına şəhid olub. Suqovşan istiqamətində, Seysul onun istiqamətində düşmənlə 21 metr məsafədə baxmayaraq qəhrəmancasına vururdu. Oktyobrun 7-si, oktyobrun 7-si Ağdərə istiqamətində həmin Düşmənlə üzbəz üz, övrəgdə Oktyabrın 7-si qəhrəmancasına şəhid olmuşdu. 28 yaşlı gənc döyüşlərə qatılarkən nişanlı olub. Müharibəyə gedəndə anasına deyib ki, ən böyük arzusu vətənin azadlığıdır və yalnız müharibə bitəndən sonra evlənəcək. Gözlədiyimiz gün gəldi çatdı. Porbaqlarımızı aldılar. Həm anamdan fərq edirəm, həm də oğlumdan fərq edirəm ki, mənim belə qəhrəman oğlum var. Şəhid Ceyhun Haczadə ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edilib. Şamxal Cəlloğlu, Azər Teymurlu, Xəzər Xəbər.